Herkese salam, əziz abituriyentlər. Bugün mən sizə belə bir məlumat verim ki, mən kanalıma əlaqə nömrəmi yerləşdirmişəm və adətən mənə yazan abituriyentlər bölgələrimizdən mənə yazan abituriyentlər olur. Mən də əslində bununla bağlı başa düşürəm ki, adətən kəndlərdə yaşayan uşaqlarda bu problem daha çox olur ki, bilirik ki, yəni müəllimlərin evinə getmək, yəni elə uşaq var ki, yəni yarım saat piyada gedir bu cəhətdən. Yəni əslində onlayn dərslər daha biraz əlverişlidir. Mən bunu nəzərdən keçirmişəm bu qədər vaxtda. Bir də ki, mən özüm Bakıda yaşayıram və Bakı ilə rayon belə deyək də hazırlıq qiymətlərini bilirəm ki, yəni qiymətlər arasında əslində böyük fərq olur və mən bunu başa düşərək xüsusilə rayondan qoşulan şagirdlərə xüsusi endirimlər edirəm. Hətta indi yay qrupları üçün qeydiyyat davam edir. Həmçinin yeni tədris ilinə görə də yəqin ki, avqustun sonlarından belə başlayaram. Belə bir kampaniya yaratmışam ki, özü ilə bərabər hansı bir sinif yoldaşını dərsə dəvət edən şagirdə elə bir ki, ödənişli 70% endirim tətbiq edəcəm ki, hər kəs yararlana bilsin. Və indi isə Nərgiz Nəcəf sınaq 250 test toplusundan 31-ci sınağın izahını verəcəm. Düz mən bu 30-un izahını vermişdim, amma yorumda 31-ci sınağın izahı da istənilibdir. Başlayayım ilk sualdan. Deyir, please listen to. Deməli, feildən sonra demişdik nə gəlir? Obyekt gəlir. Ona görə burada da we şəxs əvəzliyidir, she şəxs əvəzliyidir, they şəxs, he şəxs. Təbii ki, mi olacaq. Please listen to me attentively. Zəhmət olmasa mənə diqqətdən qulaq as. İkinci sual və demişik ki, həm feildən sonra, həm də sözünü varsa, onlardan sonra obyekt əvəzliyi gəlir və bunların görürük ki, hamısı şəxs əvəzliyidir. Biz, onlar, mən, o olacaq you. She doesn't want to quarrel with you. Quarrel with kimlənsə dalaşmaq deməkdir, mübahisə aparmaq. Deyir ki, o səninlə mübahisə aparmaq istəmir, dalaşmaq istəmir. Üçüncü sual. My nephew wasn't alone at home. Mənim nephew bacıoğlu, qardaş oğludur. Mənim məsələn bacım oğlu evdə tək deyildi. Mike was with. Tərcümələ məsələn belə, yenə with var. Sözünü varsa, deməli obyekt gələcək. Burada da she şəxsdir, he şəxsdir. Her, them, him ola bilər əslində. Bunlar obyekt əvəzlikləri də gedir. Her həm də şəxs əvəzliyidir. Və burada deyir ki, mənim qardaşım oğlu evdə tək deyil. Deməli, Mike onunladır. Yəni, kiminlədir? Mənim qardaşım oğlu ilədir də. Mənim qardaşım oğlu da kişi cinsindədir deyə burada him olacaq. Burada my nephews yazılsaydı, yəni mənim qardaşım uşaqları ya bacım uşaqları, onlar artıq çox olardılar deyə, yəni onlarladır, burada them ola bilərdi. 4-də, we will go to cinema tomorrow. Biz sabah sinemaya gedəcəyik. Do you want to join? Sən bizə qoşulmaq istəyirsən. Yəni feil. Feildən sonra obyekt, burada da obyekt sadəcə asdır. Yəni bizə qoşulmaq istəyirsən. David has invited, yenə invited, dəvət etdi, feildir. Feildən sonra obyekt gəlir. She, we, they, bunlar şəxsdir. Deməli, birinci tərəf asdır, bu dəqiqdir. İkinci tərəfdə yenə with var, sözünü varsa, yenə nədir uşaqlar? Obyektdir. Ona görə D-bəndir. Tərcümə edilsə, David has invited us to go fishing with him this weekend. David deyir ki, bu həftə sonu bizi go fishing, yəni balıq ovuna getmək üçün dəvət etdi. Yəni onunla getmək üçün dəvət etdi. Növbəti sual. Burada bilir ki, əvəzliyin tik hissəsini əvəz edir. A bicycle. Bilir ki, velosiped cansızdır və by, feil. Feildən sonra nə gəlir? Obyekt. Deməli, bicycle-ın obyekti nə olacaq? It olacaq da. Bu it apostrof s o to be-nin qısaltmasıdır. O obyekt hal deyil. It's də onun deməkdir. Burada it olacaq birinci tərəf. For var sözünü. Sözündən sonra nə gəlir? Obyekt gəlir. My nephew, mənim qardaşım oğlu da kişi cinsindədir deyə e-bəndə olacaq. I am going to buy a bicycle for my nephew. Mən deyir qardaşım oğlu üçün nə deyir? Velosiped almağa gedəcəm. Yəni ona velosiped almağa gedəcəm. Növbəti sual. Has anyone seen my keys? Mənim açarımı kimsə deyir görübdür. I can't find, feildir. Feildən sonra obyekt. Və burada açarlarımı yazılıbdır. My keys.
Açarlar da cəmdədir deyə olacaq them. Açar olsaydı it olardı deyə. Yəni mən onları heç harda tapa bilmirəm. Keçək növbətiyə. 8-ci. Look at those beaches. Deyir, bu çimərliklərə bax. Do you like deməli. Do you like feildir. Feildən sonra obyekt gəlir və burada çimərliklər cəmdədir deyə them olacaq obyekt. Do you like them? Deyirsən onları xoşlayırsan. Yes, I do. Hə, xoşlayıram. They are fantastic. Onlar fantastikdir. Olacaq A bəndi. Laura and I love volleyball. Laura və mən voleybolu sevirəm. Burada nöqtə var, gördüyünüz kimi yeni cümlədir. Nədən sonra feil gəlir bəs? Şəxs əvəzliyindən sonra feil gəlir. Deməli, burada bir dənə sadəcə burada she olmaz. Nəyə görə? Çünki biz zaman uzlaşmasına görə bilirik ki, zaman uzlaşması deməyim. Yəni, indiki zamanın qaydasını bilirik ki, üçüncü şəxsin təkində feilin sonuna indiki zamanda s artırılır. She plays ola bilərdi. Ona görə burada she olmaz. Sonra burada play feildir. Feildən sonra obyekt gəlməlidir deyə ikinci tərəf obyekt olmalıdır. Və burada deyir Laura və mən voleybolu sevirəm. Voleybol biz bilirik ki, idmanlar sayılmır və tək də gedir də. Deyir, yəni on Sundays. Yəni biz bazar günləri onu oynayırıq. Nəyə oynayırıq? Voleybolu. Voleyboldakı bilirik ki, dediyim kimi uncountable noundur. Ona görə burada them nə əlaqə? Voleybolun cinsi yoxdur. Deməli, burada Laura və mən bizik. Mən deyilik ki, bəli, bunu oradan tapa bilərdik ki, Laura və mən bizik. Ona görə we play it on Sundays. 10-cu sual. Robert goes jogging near the sea every morning. Robert deyir ki, hər səhər dənizin yanında jogging belə deyəydi, belə gəzinti edir. Helen doesn't go with Robert. Helen qızdır. Ona görə buradan she olaraq onu əvəz eləyərəm. Həm özündən sonra feil gəlib. Nədən sonra feil gəlir? Şəxs əvəzindən sonra. Deməli, ya E-dir, ya C-dir. With var burada. With bilirik ki, nədir? Uşaqlar. Söz önüdür. Söz önündən sonra nə gəlir? Obyekt əvəzliyi gəlir. Məsələn, mətbəxdəyim. Çaydan qaynadı, onu söndürdüm. Robert kişi cinsidir və o kişi cinsinin obyekti olacaq C bəndi. Yəni deyir ki, Helen doesn't go with Robert. Yəni Helen Robert'lə getmir. Yəni o onunla getmir. 11-də my grandparents live in the village. Mənim, yəni grandparents nənəm babamdan. Mənim nənəm babam kənddə yaşayır və usually visit feildir. Feildən sonra obyekt gəlir. Z obyekt deyil, Z obyekt deyil, V obyekt deyil. Demək, burada B, C ola bilər. Və cümləyə də biz başlayanda hər halda obyekt əvəzliyindən başlamırıq da. Şəxs əvəzliyindən başlayır. Çünki şəxs əvəzliyindən sonra feil gəlir. Burada visit feildir. Sadəcə usually, always, often bunlar bilirik ki, şəxslə xəbərin ortasında ola bilir. Yəni we usually visit them on holidays. Biz adətən, yəni holidays həm bayram, həm tətil deməkdir. Yəni bayramlarda onlara baş çəkirik. 12-də Mr. Brown is talking to his daughter. Mr. Brown deyir, qızı ilə söhbət eləyir. Mr. Brown kişidir və şəxsdən sonra biz bilirik ki, feil gəlir. Mr. Brown şəxsi də he olacaq. Talking to feildir. Feildən sonra nə gəlir? Obyekt əvəzliyi gəlir. She obyekt deyil. Onun qızı him demərəm ki, him kişi cinsidir. Demə nə qaldı C bəndə? 13. Andre is a scientist. Andre alimdir. Demə cümləyə başlayırıq nə ilə? Şəxs əvəzliyi ilə. Və burada da tell var, feil. Feildən sonra obyekt olacaq. Ona görə C bəndi deyil, V obyekt deyil. Sonra D bəndi deyil, I obyekt deyil. Burada Andre'də kişi oğlan adıdır. Yəni Andre alimdir. Hər halda deyəcək ki, he, yəni o always tell about his new experiment. O yeni eksperimentləri barəsində bizə danışır. Deməli, ona görə burada olacaq E bəndi. Çünki burada him də olmaz ki, şəxs əvəzi ilə cümlə başlayır və tərcüməli də uyğun gəlir ki, he always tells us about his new experiments. Burada hissdən də bilmək olur ki, təbii ki, Andreyin adıdır, kişi adıdır. Keçək 14-ün izahına. 14-də nə deyir? Görürsünüz, nədən sonra feil gəlir? Şəxs əvəzi ilə sonra. Him şəxs əvəzi deyil. Bunları qarışdırırsınız. Adətən əvəziyyətli uşaqlar bunları qarışdırır. Bunları mütləq sıralı şəkildə yəni əzbərləyirsiniz. Amma elə bir çətin deyil.
və test üzərində də artıq bu insanın yadında qalır. Və biz bilirik ki, xəbər təkdədir, Zeyn tubisi izdir. Xeyr, Zey ardır. Biz bilirik ki, üçüncü şəxsin təkinin tubisi izdir. Ona görə burada you da olmayacaq. Ya she'dir, ya he'dir. Və burada with sözündən sonra obyekt. She obyekt deyil, him obyekti, ebəndir. He is quite right. O tamamilə haqlıdır. I agree with him completely. Mən onunla tamamilə nəyəm? Razıyam. Right həm haqlı olmaq deməkdir, həm sağ deməkdir. Mesela on the right, sağda. 15. Do you want to read this newspaper? Sən bu qəzeti oxumaq istəyirsən? I can give fail. Faildən sonra obyekt gəlir. Obyekt gəlir, Z obyekt deyil. İndi burada qəzetlər yazılmayıb ki, zəm olsun, yəni onları verərəm. This newspaper, bu qəzeti təkdə dediyi it olacaq və bu tərəfdə də cümlənin sonunda təbii ki, she gəlməz, şəxs əvəzliyi, obyekt gələr. I can give it to you. Mən onu sənə verə bilərəm. 16-da. He would eat chocolate all day long if I let. Deməli, let fail. Faildən sonra nə gəlir? Obyekt gəlir. He şəxsdir. She şəxsdir. Deməli, burada he də kişi cinsidir. Kişi cinsinin obyekti nə olacaq? Him olacaq. Sonra, he's a handsome actor. Handsome, yaraşıqlı deməkdir. Adətən kişilər üçün istifadə olunur. Actor da bilir ki, aktyor. Actress, qadın cinsində də actor, kişi cinsində təbii ki, B olacaq da. He's a handsome actor. Sonra, keçdi neçəyəm? 18, 19, 20 buradadılar. My niece has breakfast every morning. Nephew, kişi cinsi, qardaş oğlu, bacı oğlu. Niece isə bacı qızı, qardaş qız. Görürsünüz, niece biraz daha incə səslənir. Elə də uşaqlara bəzən deyirəm ki, həyatda saxlayın. Nephew sanki biraz belə ayrı seçkili eləməyim. Niece daha incə səslənir. Deyilir ki, yəni bir qızı simvolizə edir. My niece has breakfast every morning. Mənim bacım qızı hər səhər yeməyi yeyir. Deməli, mənim bacım qızla danışıramsa, never goes to school without. Heç vaxt deyir məktəbə onsuz getmir də, yəni yemək yemədən getmir bu anlamda. Ona görə burada she never olar da, o heç vaxt. Z onda getdi, yəni. Çünki qadından danışırıq, qızdan danışırıq. She never goes to without. Without sözünüdür. Sözünü də nə ilə işlədir? Obyektlə işlənir. Without it, yəni onsuz, yəni səhər yeməksiz. 19. My brother can't do his homework. Mənim qardaşım ev tapşırığını edə bilmir. Can you help fail? Faildən sonra nə gəlir? Obyekt gəlir. Və mənim qardaşım ev tapşırığını edə bilmir. Can you help? Nə deyərəm? Can you help him? Ona kömək edə bilərsən. Burasına cümlənin sonunda sual işarəsi qoymalıydı. Testdə səhvli olub. Deməndi. Can you help him? Ona kömək edə bilərsən. 20. These are my souvenirs. Bunlar mənim suvenirlərimdir. Deməli, burada gəlib have. Have gəlibsə she olmaz birincisi. Çünki she ilə have olmur, she ilə has olur. Dediyim kimi, üçüncü şəxsin təkində feil, üçüncü şəxsin təkində, yəni əvəzliyində tək xəbərlə uzlaşır. Burada bought, have bought, yəni indiki bitmiş zaman alıbdır da, yəni. Və feildən sonra obyekt gəlir. Və burada obyekt nədir? Suvenirlər alıb da. Suvenirlər də cəmdədir deyə cəmin obyekti zəm olacaq. Elə buradan bilinir ki, B bəndidir. I have bought them in England. Mən onları İngiltərədən almışam. Ümid edirəm ki, izahım sizin üçün faydalı oldu. Yəni, dəstək üçün kanala abunə olmağı unutmayın. Əgər nəyləsə bağlı sualınız varsa, yoruma yazmağı və ya əlaqə nömrəmə dərslərlə bağlı ətraflı məlumat almaq üçün yaza bilərsiniz. Gününüz uğurlu keçsin. Sağ olun uşaqlar.